Salam dəyərli müştərilərim. Bugün sizlər üçün Binə qəsəbəsində Trend yoldan sağa, Laçın Store-dan üzbəüz küçədə gözəl bir dənə 3 otaqlı şirin bir evin çəkilişinə gəlmişik dəyərli izləyicilər. Həqiqətən şirin, qəşəng, çox səliqəli bir evimiz dəyərli müştərilər. Qiymətin bu başdan deyirəm 47 min manat. Ev əşyalı satılır. Yalnız elektron avadanlıqlardan başqa dəyərli izləyicilər. Evin istilik sistemi kombidir. Primitkası da addelnidir dəyərli izləyicilər. Baxın, evin üç tərəfinə keçməkdə olur hətta. Düzdür, maşın girən həyəti olmasa da, amma belə qəşəng bir dənə səliqəli bir həyəti də var. Ya Allah, girək içəri. Baxın, bu girişdə mətbəxdir, dəyərli müştərilərim. Baxın. Bir dənə buradan paltar yuyandan xaladenik çıxacaq. Qalan hər şey qalacaq. Keçdik qonaq otağına. Bax bu balaca qəşəng şirin bir dənə qonaq otağımız var. Bax görürsüz. Yəni bunlar da ağdanlıqlar qalır və iki dənə də yataq otağımız var. Bax bu bir dənə otaq. Balaca bir dənə cıqqılı bəbələrin otağı. Bu da ailə otağı. Bunu da işığını yandırım. Bax gördünüz. Bax. Bu da sanuzel, sanitar qovşağı. Hə, belə dəyərli müştərilərim. Və bu gözəl evin, qəşəng evin qiyməti sadəcə olaraq 47 min manatdır. Elektron avadanlıqlar çıxmaq şərti ilə. Bax, kombi sistemi də var. Pesi də var. Addelni, addelni ikisini də, yəni ev yası saxlayıb da özü üçün. 47 min manata gələrsiniz dəyərli müştərilər, razılaşma olacaq. Cüzi də olsa endirim eləyəcək ev yası. Bizi izləməyə davam eləyin. Sağ olun.